علي فصاحت علي بلاغت علي كرامت مولا علي شجاعت علي شهامت علي رشادت مولا. Salavat nəqdir də, nəqd, savabı nəqdir də. Yəni, bir adam nəqd alıb eləyir, işində dilhürəsi yoxdur, nicarançılığı yoxdur, sıxıntısı yoxdur, deyək, mənfəətimi afardım, rahat. Salavat da o cürdür də, nəqd faydasını aparırsan, savabını aparırsan, müstəcabdır. Bu qədər dualar insan eləyir, çöbəsə dualar müstəcab olmuyor, şəraiti cəm döyür. Amma salavat yox, salavat hər zamanda, hər məkanda deyirsən, Allah qəbul edir salavatı. Bütün ölən üləmalərin ruhinə, füqahalərin ruhinə, müştehidlərin ruhinə, tarix boyu dünyadan gediblər, nə qədər Azərbaycanda üləmalər şəhid olubdur. Tarixə baxırsan, Allah hamısının ruhunu şad eləsin. Onların ruhin yad eləyəyin, ustadlarımızın ruhin yad eləyəyin, ölənlərimiz, aba, əcdad, valideyn bu cür məcalisə göz tikiblər. Məclisdən bir inayəti, feyzi, inşallah Allah orada aid eləsin. Bəli, şühədalər, haqq yolunda şəhid olanlar, Əvvəli aləmdən xətmi aləmə cəd, sədri İslamdan büyünə cən, din yolunda, həq yolunda şəhid olanlar, Allah üçün qədəm vurub dünyadan gedənlər, onların hamısını yad eləyəyin və Hz. İmam Xümeyninin ruhuna bir gözəl səlavat ihsan elə. Allahumma səl ələ Muhammed və Ali Muhammed və əccil fərəc. Öz səlamətliyə, əhl-i əyalın səlamətliyinə, əhl-i məclis üləmalarımızın səlamətliyinə, Cahiyyək bəri ciddinin səlamətliyinə və sahib üləmai məclisimiz, mərizlər, onlar ki, iltimas dua eləyiblər. Biz bu məclisdən hansı buradan behtər, yaxçı məclis tapaq onları dua eləməyə inşallah. Hər kəsin mərizi var, şəfa tapa və Dəf-i şər düşmənan İslam, düşmənan aləmi şiə, əhl-i beyt, Allah düşmənların şərrin özlərinə qeydərə və öz səlamətliyə məqam-ı müəzzəm-i rəhbəri Hz. Ayətullah Xamenəyin səlamətliyinə İmam-ı Zaman bu məclisə məhəbbət gözü ilə baxsın, səlavat ihsan elə. Ləhumə səlli ələ Muhammed və Ali Muhammed və əccil fərəcəm. Bizim bəhsimiz bu idi ki, Allahın bir bəşər üçün bir tarix başlayıbdı. Yəni, əvvəli xilqətdən başlanıb tarix yazıla, amma tohidi, Allah istəyən, Allah deyən, Adəmdən başlanıb ta xətmi aləməcət. Hey, bu tarix gedəcək qabağa. Hala biz tarixin harasındayıq, bizim vəzifəmiz, təklifimiz nədir? Gələk fikir eləyək də, bu məsələdir. Adam qahid deyək, sözü danışıq, məclisi qızışdırıq, amma gələk bir özündə tapa da adam. Mən kiməm? Mən nə ola biləm? Mənim mənam nə mənədir? Vəzifəm nə mənədir? Məni insan ha, mənim təklifim nə mənədir? Həzrəti İbrahim əleyhissalam ki, özü ənbiyanın içində ül-əzm ənbiyalərdəndir, peyğəmbərlərdəndir. Böyüklər görüb. Allah o qədr çətin imtihanlara Həzrəti İbrahim əleyhissalamı salıbdı. Hamısində müvəffəq olubdu. Hamısında Allahdan nümrə alıb, qəbulluq alıbdı. Pərvərdigarı aləmdən. Böyük-böyük imtihanlar. Da gedək əgər Həzrəti İbrahimin həyatın, yaşayışın tozih verək, izah eləyək, özü bir mənbərdir. Çoxlu söz vardı danışmağa.
Ve Allah da Kur'an'da bir millete abikum İbrahim. Bu İslam sizin atız İbrahim'in dinidir. İslam'a millete abikum İbrahim. Bu dini işi peygamber getiribdi. Sizin atız İbrahim'in dinidir. Acib tabirdi o bu. Allah biri atız İbrahim'di. Ondan biri herkes İbrahim'deki yaşaması səfihdi. İndi bəşərə bax ki, nə qədər bəşər səfih yaşayı aləmdə. Adında qoyub həyat, özündə böyük hesab eləyik. Xiyaldır da, vəhmidən şey, kökəlmiş şey. Görəsən, məsələn, o imtihan üçün o, istəyirlər, bilələr ki, bu maddənin əsəri nə mənədir? Məsələn, səratan gətirir, xərçən gətirir bədəndə, görürsən bir dənə siçana təzriq eləyir, vurayırlar bədənini, bir tərəfi şişir. Siçan özünə baxanda deyir, kökəlmişəm, amma kökəlməyib. Şişibdir. Mərəz çıxıb, bəşər kökəlməyib. Mərəz çıxıb bəşərin içində, xəstədir bəşər. Ha, bu bəşərə gərək təbabət eləyəsən, həkim olasan, dərdinə dərman yazasan, gərək bir dərdi tanıyasan. Və təbavət eləyəsən. Bu məcalis, bu cür elə bil istəyirsən, özü təbavət eləyəsən. Xəstəlikdən özü çıxardasan. O əsli xəstəlik aləmi mənəviyyətdə xəstə olmaqdır. Böyle dünya hamı qutaracaqdır. Dünya nə sənə qalacaq, nə mənə. Bir qoğlu Şəhriyar deyir, kimin ki sən, yiyən kimdir? Sənə doğru deyən kimdir? Yalan dünya, yalan dünya. Kim doğru deyir bu dünya? Yalandır. Dünyada biri qalmıyor. Bu dünya səhiy olasan, salim, ondan mərəz olasan, xəst, axırı qutaracaq, məhduddur. Amma mərəz mənəvi. İnsanın əxlaq mərəzi olsa, vay vay, əbədidir, qutaran deyir. Qutaran döyür. İnsanın əqidəsində mərəz olsa, xəstəlik olsa, o, onunla həmişə var, daim onunla var. Buna görə bir təvabət olmadı, biləsən, bu mühüm məsələdir. İnsan özün bu tarixi təvhiddə tapmaq, o görə bütün mərəzhayı əxlaqısına təvabət eləyə. Bir həkim tapa, onu təbalizə, Peyğəmbər həkimdir, təbibdir, təbibi insandır. Gəlib insanı təbabət eləməyə, mərəzlərinə, xəstəliklərinə, bəd əxlaqlarinə, pis əxlaqlarinə, insanın özün, cəmiəsin, ailəsin, hamısın istəyi paç ola, salim ola. Vallahu yədu ilə darı salam. Qur'an bir Allah hamımızdan dəvət eləy salamətliq evinə. Gəlin salamətliyə, salamətliyə bir haradı. Salamətliyə bir haradı. Darus salam. Ha, alana. Darus salam yəni salamətliyə evi. Oradakı bir evdir ki, məqamı salamdır. İnsan salamat satır. Salim yaşayır. Əqidəsi salim, əxlaqı salim, əməli salim. Ha. Bu insanın barəsində danışır. Bu insan özün gərək, öz caygahın tapa. Tarixi tövdür. Həzrəti İbrahim əleyhissalam gözü qəhramandır. Yəni pəhlivanı tövdür. Ha, alamıyam ki, nə əlfazına sənə deyim, nə ləfsinə sənə deyim. Böyük bir kişi 16 sinində peyğəmbər olub. 16 sinində. Görürsən, 16 sinində var, uşaqdır, elə qoy oynasın. Elə qoy kefin çəksin. Adam cavanlıqda gərək çatır, qocalıqda nə var? Qocalıqda adamın dizi dayı ağrıyı səcdədə qala bilmir ki, beli ağrıyı səcdədə qala bilmir ki. Deyənən ağasən gərək bir saat səcdə, baba, iki dəqiqə qala bilmir səcdədə, beli ağrıyı. Hər nə var cavanlıqdadır, dünya axtarırsan cavanlıqda, axirət axtarırsan cavanlıqda. Bütün izzətin hamısın, cavanlığı düz tərbiyyət eləsin, düz. Hər nə desin çatarsan, insanın içərisində Allah verib də, hər nə insanın içərisindədir. İçərisində işə çıxar, özün görsədər.
Hazreti İbrahim ki belə iş görüb, Allah'ın bir duası Allah'dan budur ki, nə qəd duaları var Hazreti İbrahim'in Quranda nəql olubdur. Bir duası budur ki, Hazreti İbrahim'in vəc əlli lisanə sidqin fil axirin. Vah, vah. Allah məni tarixdə adımı gözəl yad elə. İbrahim'in duası da, yəni nəsli ki gəlir, dönüb mənim oğladım və rəsəm mənə baxanda deyir, Allah rəhmət eləsin, nə kişiymiş, nə gözəl kişiymiş. Cami-i İslamidə bütün əhli tohid gəlsünlər qiyamətəcən, ha, qiyamətəcət desünlər, bəh, bəh, İbrahim nə kişiymiş. O çox adamlar kişidir, na kişidir. Tarixdə düzdür, özüm tapbeyibdir. Allah Quranda bəzi insanlara deyir rəcul. Rəcul. Rəcul yəni kişi. Şəxsiyyətli insanlar. Ha, özləri üçün bir məqam varlarıdır. Allahın nəzəri. İş adların demək. Onlar da Həsəndir, Hüseyndir, Vəlidir, Təqidim. Ha? Nə mənədir? Ad mühümdür, ismidir. Adam bir-birini tanımaya gəlir, ad qoyla. Adama biz verəklər, adam bəli, pasport verəklər adına hamı bir-birini tanıya. Biri bu məntəqədən, biri on. Dünyadır da, ərəbi məntəqədə, bir nahiyyədə, bir rayonda, bir ölkədə yaşay. Adam bir-birlərindən tanımağa. Bu insan, bu aləmdə, ərəbi, bəli, bir məntəqədə bu, hər kəs özü üçün yaşay. Amma sadiq olmaq. Vəc əlli, lisanə sidqin fil axirin. Ha, tarix boyu insana deyə nə gözəl adamdır. Tarix boyu, ha. Allah, amma Allah iş adını aparmıydı, amma filan kəs kişiydi. Nə bura başa düşəysən də, yəni cavan mərd idi. Dünyaya yıxılmamışdı. Özünün bir bəhs vardı Quranda, gərək bu gətirəm deyəm, kimə deyib kişi, kimə deyib kişi, Allah, kimə deyib cavan, cavan mərd, qeyrətdü, bir iddələrə deyib qeyrətdü, cavan mərd, Allah, Quranda. Onların hamısını oxuyur, nağıldır, bizə ya istəydi, səndə ol. Ha, o söz budur, ha. Mən belə deyəm, istəydi sən də ol. Vəxti hadisəyi Kərbəlani, tarixi Kərbəlani hər il açıq, hər il açıq kitabın. Bəlkə biri də hər ləhzatı həyatında, hər gündə, hər dəqiqədə, hər saniyədə açıq Kərbəlanın kitabını oxumağa. Çün möhtacdır, içərimiz möhtacdır, özümüz ehtiyac varımızdır. O eksirdir. Eksirdir Əbu Abdullah Hüseyn. Deyirlər, eksir bir maddədir, ondan kimya vücuda gələr. Kimyanı dəmirə vursan qızıl elər. Hüseyn eksirdir. Yəni, bir də insanlar ona baxanda özləri kimya olurlar. Hər insana baxsalar, onu da çövrəklər. Baxışıqla, ha? Bir baxışıqla çövrəklər. Bu baxışıqlarda məna vardır. Çünki bu baxışıqlar aləmdə. Hədərə baxmayasan aləmdə. Və aləmdə baxışıqın aləmə düz ola. Kişi olasan, ca'a rəculun. Vəli, min əqsəl, ca'a rəculun, min əqsəl mədinə. Allah-u Təbarəş və Teala, bu kişi gəldi. Hardan gəldi? Min əqsəl mədinə, şəhrin o uzaq nöqtəsindən. Yəs, nə axtar idi? O bəd. Deyir ki, nə axtar idi? Sure-i Yasin'i oxuyursunuz da. Nə axtar idi? Tarixdə Allah onu tərifləyir. Tarix, özü üçün bir tarix vardır. Biz də gərək özümüzü tapaq. Hadisə-i Kərbəl harada dayanıbsan? Məhəllün haradır? Əl-an İmam Hüseynə özü qurban verə bilərsən? Əl-an ki deysən, bə-əbi, əntə və ummi və nəfsi sidq varındı. Sadiqsən, düz danışaysan, ha, sidq tohiddə, Allahla düz ol. Sidq ubudiyyətdə, bəndəli gündə düz ol. Bu ayə bax ki, bax, əvvəli surəyə tohidə, surəyə fatihə bax ki, əvvəlində Allahdan, əlhəmdülillahi rəbbil aləmin. Bir bəhs əvvəl qisməti Allah adama tanıqdırır.
Allah'ı tanıttırır. İkinci tohid, sildir. İkinci adamın özünü özüne tanıttırır. İyyâke na'bud ve iyyâke nestaîn. Ondan ubudiyyət. Allah'a sadıksan, fakat Allah'ı isteysen, ha, bu mühim, fakat Allah'ı. Eğer o cür olmasa, insanda sidq olmasa, insanın hayatı puç olmalıdır. Səfih olmalıdır insan. Səfahətlə yaşamalıdır insan. Bəli, Teymur Lənc cahan-ı İslam'da, İslam ölkəsində hökumət eləyib. O cür ki, istifadə olunur, Türk zəban imiş. Nəsli Çəngizdən imiş, ha? Teymur çox yerləri ta Hindistanaca gedib alıbdı. Bətər xəncər vuran, şəmşir vuran bir adammış. Bir məntəqə, Fars məntəqəsində getdi, bir əmir Salihi əsir elədi. O da şah idi. Müharibədə onu şikəsirdi, əsir elədi. Gətdi, saldı bir dənə xeybənin içinə, bir çadırın içinə. Əmir Salihi orada tək, orada saldı tirmiyə. Bəli, zindanı elədi. Ondan birdən gördü, nahar vəxtində Əmir Salih ücə səslə gülək. Ücə səslə bir hay-hay ilə gülək, təəccüb elədi. Dedi, mən bunu öldürtürəcəyəm, leş şəri, hökuməti dağılıb, ağlamaqdan gülək. Dedi, gedin, gətirin, görüm, niyə gülək? Gətirdilər, dedilər, nə səbəb var güləksən? Dedi, mən süt qəza yollamışdın. Qəza, bir sətildə, bir dolda qəza yollamışdın. Mən üçün ələyəğim bağlıydı, qəzaya çatmamışdan qabağa, xeymənin qapısına bir it girdi. İt girdi, başın saldı o qəzanı yeməyə, mən bir çıxpıq qələdim it qaça, it başın qozadı, ip də keçdi ipin başına, ip götdü, getdi mənim qəzamı. Dünən 100 dəviyə mənim qəzamı çatmışdılar, dünən 100 dəvə mənim qəzamı həmliydi, bünləri bir dolda itin başında getdi, özümə güləydim, əcəb dünyadır. Bunun üçün yaşamış bu aləmdə. Elə bunun üçün axırımız bu. 5 nəfəri vuraq kənara, həva və həvəssün deyək, biz də ağıq. Onun dağıla. Çat xudalığa ürək bağlayaq. Biz də burada deyiblər, sən baş sədrisən. Çatdasan. Ha? Çatda. Budur həyat. Budur dirilik. Bir fikrə getdi Teymur. Teymur dedi, odur dənəm, dünya bir şey deyil. Əmir Salihin bir gözü kör idi. Dedi, dünyanın ilə pisliyində həmin bas. Bir cəmaatın şahı sənsən, bir gözün kör, bu cəmaatın da şahı mənəm bir qıçım yox. Qıçı ləngi də Teymur ləngi. Dünya budur. Bu tarix, ya sədq gətirəcəksən tarixdə. Məcəlli lisanə sədqin fil axirin. Görək. Nəxşimiz nədir? Əl-an, İmam Hüseyin, İmam Rıza Aleyhisselam buyurdu, yəbnə şəbib. İmam buyurdu, yəbnə şəbib. İstəyirsən, səvab-ı şühədai Kərbəlanı aparasan, hər vəxt şühədai Kərbəla yadva düşək, denən, ya leytəna kunna məkum. Ey kaş, mən də sizlə olaydım. Ey kaş, yəni bu özü bir tarixdir, sözdür. Qurur rəsmdir ki, insan adət eləyə. Yox, burada insan tərbiyyət olay, adam tərbiyyət olay. Adəmiyyət verirlər insana. Adəmiyyət, nə qədər insanlar gəlib bu məclisdə böyük insan olublar. Əzəmətli insan olublar. Şərafət tapıblar, izzət tapıblar. O tarixə girəcək, əlan Əba Əbdillahül Hüseyn tarix deyib, varid oldu səhnəyi Kərbəlayə. Varid oldu Kərbəla çölünə, örüşünə, düşdü ora. Orada bir baxdı ətrafına, bir baxdı, görüm nə var, kim var. Hala nə sözlər oldu öz yerində ki, tarixdə yazılıbdır. Bir ətrafına baxdı, gördü biri, bir neçə 100 metro tərəfli xeymə qurubdu. Bir nəfər biyabanda xeymə qurub çöllüydə. Həzrət buyurdu, bu xeymə kimin xeyməsidir? Dedilər, bu Cabir ibn-i Hurr-i Cofi. Ha? Bu şəxs binami Cabir-i Cofidir. Onun xeyməsidir. Məruf adam idi. Kufədə deyərdilər, qəhrəman, pəhlivan.
Bəşər üçün o qəb pəhlivanlar zat deyilər, həqiqətdə pəhlivan deyil. Xiyal bizi götürür, mən də pəhlivanam. Mən də beliyəm. Bəşərin sözünün, yox, öz içərivə bax. Gör, nəfsün üstünə əyaq qoyubsan, pəhlivansan, qəhrəmansan. Peyğəmbər buydu, əşcə un nas, mən qələbə həvahum. Hamidən şücaətli insan, o insandır, nəfsünün üstünə əyaqın qoyub. Haram görmür. Bu nədir ki, nəyin ki, gedəb, məsələn, bazarda, o eşikdə puçaq çəkə deyə, mən mafiya böyüyüm, baba, bunlar biçaralıqdır. Biçaralıqdır, yolu itirib. Hay, huydur, qəflətdir. Haa. Gör, nəfsün üstünə əyaq qoyuysan, birdən xiyabanın bu başından o başına keçəysən, icazə verməysən, gözüm gidənə naməhrəmə baxa. Burada məlum olar, hünərim var. Gözün icazə verməysən, gözün xəyanət eləyə. Özüvə xəyanət eləmə. Burada sənin gözün baxışığında düzdür, sidq var onda, baxışığında sadiqsən. Əgər baxışığında naməhrəmə baxsın, zindəcin yalandı, o yolda yeriməyin yalandı. Qulaq as, sidq dər tohid, sidq tohiddə, sidq ubudiyyətdə, bura bəhsləri var, sözləri var danışmağa, qutarmayan. Nə qədər gözəl sözlər ayat-ı Quranda, rivayatıda və həyat-ı hükəmadə, ənbiyadə Allah Yusufə deyil, Yusufu əyyətü həssiddiq, əyyü həssiddiq, Yusuf əyyü həssiddiq, Yusufə deyissiddiq. Niyə? Çün naməhrəmə baxmıyım. Kişi sən? Nəfsü yad gənən tə qafiləyi Kərbəlaya qoşuləsən. Kərbəla qafiləsində bir nümunə deyim. Həzrət hərəkət eləyəndə Məkkədən dedi, hər kəsin boynunda özgənin haqqı var, bu karvana qoşulməsin. Hər kəs özgənin malın yeyib, bu karvana qoşulməsin. İstəyik 5-6 nəfər gətirə ənbiya onların ziyarətinə gələlər. Peyğəmbərlər onların ziyarətinə gələr, nəfsləri alud olsa olmaz. İstəyib bir iş görə 124 min peyğəmbər barmaqların dişləyələr. Həsrətdən, hünəri Kərbəla budur, həsrət yaradı, həsrət. Ah, öldürək insan içərisinə gedəndə. Qudaya, ilahi, bunlar kimdirlər? Harada hansı havadan nəfəs çəkiblər, hansı qəzanı yeyiblər, hansı anadan dünyaya gəliblər, hansı atanın sülbindən bu dünyaya gəliblər, kim imişlər? Bir nəfər hətta o karvandan durdu ayağa, dedi, yəbnə Rəsulillah, mən boşluyam, o bir nəfərə boşluyam, amma məhçiyə gələndə xanımıma, əyalimə tapşırdım, əyalım boynuna aldı, dedi, nicaran olma, o borcu mən verirəm. Amma əyalimə tapşırmışam, imam buydu, sən də bu qafiləyə qoşulmə. Qoşulmə, çıx bu qafilədən. Paç tərin insanları istəyəcək, ən paç, taharət tapmış insanlar gərək tarixi tohidin binasını qoyələr. Odur ki, o aradan getməz, həmişə var. Həmişə var, amma həyatı və yalan girdi, yalan danışdın, yalanla əməl elədin, o həyat dağılmalıdır, o həyatın bəqası olmayacaq. O həyat qalarğı döyür. Nəcür olur bu aləmdə biz qalaq? Kərbəlayı da baxdı, bir xeymə gördü. Buyurdu, bu kimindir? Dedilər, bu Cabir ibn-i Cavfinin qeybəsidir. Cabir ibn-i Ubeydullah ibn-i Hurr-i Cavfinin xeyməsidir. Ubeydullah ibn-i Hurr-i Cavfinin xeyməsidir. Həzrət, kimdir? Həzrət tanıyaydı. Cəngi siffində bu adam gəlmişdi Əmirəl-Müminə kömək eləməyə. Ubeydullah ibn-i Hurr-i Cavfi fərmandehlərdəndir. Siffin müharibəsində, Muaviyə ilə Həzrət müharibəyə gedəndə Əmirəl-Müminə köməyinə gəlmişdi. Əhli Kufədir, Kufəlidir. Kufəlilər olmasaydı, əslən təşəyyə qalmazdı. Zihniniz getməsin, Kufəddən nə qədər böyük alimlər çıxıbdır. Nə qədər böyük-böyük raviyani hədis çıxıbdır. Hədis rivayət edirlər. Kimisli, məsələn, Məhəmməd ibn-i Müslim, Zürarə,
Cabir ibn-i Cabir-i Cofi və çox. Onlara, Allah bəzi sözləri deyəm ona qulaq asıqdan, Həzrət dedi, gedəyin görüşüydə. Bir nəfəri yolladı. Dedi, gedin o Ubeydullah-ı Cofiyə deyin, Hüseyin səndən işi var. Gəldilər, dedilər, Hüseyin səndən işi var. Dedi, mənim Hüseyinlə işim yox. Bəsi sən, tarixdir ha. Niyə? Çün nəfsində girib tarvı. Nəfsində. Nəfs dünya əsir idi. İstəyib 5 gün dünyada ağalıq eləyə. Hər cür olay olsun. İstəmir sadıq ola. Tarixdə məhv olayadı. Tarix. Əba Abdullahül Hüseyin özü gəldi. Buyurdu. Ya Ubeydullah. Çox günah eləyibsən. Deyilər bu adam yol kəsənmiş. Oğruymuş. Bir zaman həyatında nə qədər yol kəsir, karvanlar dağıdır. Həzrət buyurdu, Ubeydullah, nə qədər günah edibsən, paçlənməzsən məgər mənim əlimlə, mən gərək səni yüyəm. Ya Abdullah, sənin o əlvə biz mühtacıq, aləm sənin əlvə qurban. Buyurdu ki, sən o qədər günah edibsən, fəqət mən səni yüyə biləm. Be təbiri şostuşu de, şostuşu kun, şostuşu kun, şostuşu. Yü, yü, yü özü. Rofteru kun, rofteru kun, rofteru bir canı şüpür. Aşkalın köç eşiyə. Be nə fürsət yəldən biriksən? Hasan, Allah'tan dünya səni doğacaq. Niyə ləhzələri əldən biriksən? Getdi, qutardı. Qutardı. Bu sürətlə bu aləm gedir, günü görəksən, süb çıxıksən, yatıysan, gün sürətlə gedir, dayanmək ki, deyək ki, filan kəs duracaq, namaz qılacaq, qoy, mən dayanım, dursun, yox, sən qaldın, gün getdi, qaldın qafilədən, qaldın karvandan, Həzrət özü gəldi, Həzrət özü gəldi. Buyurdu, Ubeydullah, gə səni paçələyim, təmizləyim səni. Ubeydullah, gəl fatih olaq, sən gəlsən, yıxacıyam Ubeydullah ibn-i Ziyadi. Əcibdir bu sözə. Sən gəlsən, mən fəth eləyəcəyəm, piruz olacaqəm, müharibəni aparacaqəm. Dedi, yox, gələ bilmərəm, arzum var. Amada döyürəm ölməyə. Əslən, Kufədən çıxdım nə sənlə olam, nə Ubeydullah ibn-i Ziyadlə. Amma bu atımın 1000 dirhəm verib almışam. Hər kəsinə müsabiqə qoymuşam, atım keçib. Qaçsın, heç kəs səni tuta bilməz, hər kəsi də istəsən, dalısıca düşəcən, çatacaqsan. Atım sənin. Bu şəmşirimi 1000 dirhəmlə almışam. Binəzir bir şəmşir qılıcdır, bu da sənin. İmam Hüseyn buyurdu, mən istəyəm özün adam olasan, nə şəmşirə ehtiyacım var, nə özvə ehtiyacım var. Ma kuntu, bəli, Həzrət buyurdu, muttəxizinə əl-muzillinə əbəda. Ma kuntu muttəxizəl muzilliyinə əbədə. Heç vəxt yoldan çıxanlardan özümə kömək almaram. Məsələn, mövzu istəyəm gələsən. Keçdi, Cabiri, bu Cabir, həmin Cabirin nəql eləyik, Ubeydullah ibn-i Cabiri Cofin nəql olunub halində cərəyan-ı Kərbəladan sonra dəli oldu. Divanı oldu, əqlin əldən verdi. Həsrətdən. Vaxtı şühədə-i Kərbəla getdilər, qəziyyə qutardı, xətmə çatdı. Bu Kufədə çıxıb yol yürüyəndə öz-özünə deydi ki, Ubeydullah, Ubeydullah-ı Cofi, qəhrəman, Hüseyin çağırdı, getmədim, vay olsun sənə. Vay olsun sənə, Hüseyini tək qoydun. Bunu deyilər ki, bir dənə keçəydi, bir çay kənarından keçəydi. Özün atdı çaya, elə o
Fırat'ın nehrlerinin birini boğuldu öldü. Haradasan? Özü nâğlemiş, demiş, mən Hüseyin'in helimi məni öldürdü. Halim. Bu balaca uşağın əlindən, iki dənə uşağın əlindən tutmuşdu, birinin sağ əlindən. Birini. O cür gəldi mənim xeyməmə və mən dedim gələnmərəm, o da mənə ehtina eləmədi, dalım mənə çöldü. Elə o çöllükdə aram, nəfsi mütməinnə, yol yeriydi. Ya əyyətü xən nəfsül mütməinnətü, irci'i ilə rəbbiki raziyyətən mərziyyə, fədxuli fi ibadi, vədxuli cənnəti. Elə nəfsi mütməinnə ilə yol yeriydi, xiyalıma gəldi, elə bil tamam aləm Hüseynin leşkəridir. Tamam alem Hüseyin'in əskərisidir. Niyə? Çünkü can Allah'a vəslidir. Can Allah'a mütəsildir. Ha, orada da ha. Görək sən Züheyri nə cür çəkdi özünə tərəf. Tarixə bax. Gör Züheyr ola bilərsən. Hür ola bilərsən. Adam gör Hüseyin tapa da. Gör amadı özümüzü Hüseyinə qurban verməyə. Bu məclis onu çüttü də. Nə qəd deyiblər? Bu məclisdə olun. Olun bu məclisdə. Qarışın Hüseynə. Hədisdə varımızdır. Hər kəs İmam Hüseyni ziyarətinə gedə. Xələtəhullah bi nəfsi. Allah onu öt canı ilə qarışdırar. İnsan hara çatarsan, Allah ilə qarışarsan. Allah ilə qarışarsan. Allahu əkbər. Allah'la karış. Allah'la danış. Allah'la barış. Barışanken, danışanken. Barış, danış. Allah'la. Fasılı salma. Uzaklaşma. Buyur ki Hazretiyle bir defa da Züheyr de o cür xeymə qurmuşdu. Nahar çağıydı, istəydi qəza yeyilə bu cür tikəsin tutmuşdu, istəydi ağzına qoya. Birdən xeymənin qapısı açıldı. Züheyr, əcib Əbu Abdillahül Hüseyn, mən qasid-i Hüseynəm, gəl, Hüseyn səni çağırı. Züheyr qəzası əlindən tikəsin düşdü sıfrıyə, yiyə bilmədi. Şuxluqdur, gərək canından keçəsən. Ha, varlığından keçəsən. Allah'la muamele eləyəsən, özü satasan Allah'a, İmam Hüseynə. Doyandı. Bəh, burada deyiblər, ha? Deyirlər, xanım bəyənəndə dinli xanım bəyəncinə. O xanımı bəyəncinə səni yol aparsın, əlindən tutsun. Necə bu dünyanın şəhvətində qərq eləsin? Dünya şəhvəti. Hər qulik. Xanımı bu baxdı, zədə Züheyr. Aha, nəcür, Züheyr, biləysən kim sənə qasid göndərib, Hüseyn, Fatimənin oğlu. Züheyr, Allah bu xanıma rəhmət eləsin. Züheyr, Fatimənin oğludur, sənə qasid niyə dayanıbsan? Düş yola. Ged, əgər xeyrin olsa qəbul eləsən. Zərərin olsa deyəsən, qəbul etməyəm. Bilməyəm ki, Züheyr durdu, düşdü yola. Deyilər, getdi Əbu Abdullah xeyməsinin qapısını açdı, girdi içəri. Heç kəs yoxdur, bir Hüseyn, bir Züheyr. Nə olar? Nə olar? Bizim bu ustadımız vardı, buyurardı. Buyurardı ki, bir dənə loh çıxartdı Əbu Abdullah Hüseyn. Bir loh çıxartdı, görsətdi de Züheyr. Sənin adı Allah yazıb burada. Hara qaçaysan? Züheyr içi imam səndən qaçaydı, oldu bitkə ot. Qızardı rəngi. Xeymədən çıxanda rəngi qızarmışdı. Züheyr ikinci adam olmuşdu, əvəz olmuşdu, bişmişdi. Gərək pişəsən, xamlıqdan çıxmışdı. Xam qalma, özü pişir. Görək adam, din adamı pişirək. Mənəviyyət adamı pişirək. Əql verək, ikinci əql verək insana.
İkinci əqli gerek bu alemde tapasan. Bu evvelimci əqlalı da olubdu. Bundarlanıbdı. Əqli kimci əqli? Zühər xeymədən çıxanda qızarmışdı yüzü. Yürüyüm, nə görmüşdü? Bilmiyəm, nə görmüşdü? Zühər nə gördün? Peyğəmbər yadıma düşdü. Hüseyni gördüm, Peyğəmbər yadıma düşdü. Sahabeyi Peygamberden Zuhair. Allahu Ekber. O Zuhair çıkıp. Bəli. Onun hanımı geldi. Hamısı hanımın çağırdı, hanımın, o eyalin. De, sen talaq verdim. Get. Deyir, mən ne kalacağım Zuhair? Gedən döyürəm. Deyir, yox. İş çətin olacaq. Sən davam gətirəməzsən. Vəsiyyətin elədi Zuhair. Xanım ağladı. Dedi Zuhair, yol görsədən mən. Tək istəyirsən içəsən bu çeşmədən. Əmir-ül-Mömin burada reduhum vurud əl-heymil itaş. Bizə qaçın, bizə varıd olun. O susuz dəvələr təki. Necə susuz dəvələr bulağı görəndə bir-birinə döş vurarlar. Hər bir səlləşər əvvəl varıd ola. Əmir əl-Möminin bura, ay bəşər, bulağın bizü, çeşmən bizü, Kovsər bizü, bizə gəlməyə o ətəşli dəvələr təki, susuz dəvələr təki, qaçın bizim qapımıza, için Kovsərdən. Ora, Zuhair, namətçiliydi. Mən sənə yol görsədəm, mən qalan başladı bu xanım ağlamağa. Ağlamağa. Ağa Əbu Abdullah buyurdu ki, ağlamağa. Ərz elədi, ağa axı Zuhair biliyə mücələcək məhzərində mən bir çare qaldım. Mən qaldım. Zuhair mənə gərək vədə verə, mənsiz bir işdə getməyəm. Ravide gördüm, Məmsin bir əlin qoydu Zuhairin cınağına, dedi Zuhair vədə ver, eşsənəndə vədə, mən lözüm aparıram. Mən xanımı özüm aparıram. Tarix, bax. Haradasan? Əbu Həmzə-i Sumali, İmam Səccadın, İmam Baqırın şagirdlərindən ravi hədisdir bu. Mahir Ramazanda da dua oxuna ya, münacatı Əbu Həmzə-i Sumali. Əbu Həmzə-i Sumalinin nəvəsi nəqlilik. Əhl-i Kufədir. Deyil, bir gecəsi çıxdım Kufədən, özümü yetirəm Kərbəlaya, hala, gecə vəxtində yola düşdüm, gecə məsirimi əvəz elədim, getməli döydü. Çünki hökuməti Şam, hər kəs gəsidi öldürəydilər. Bu cür olub, ha? Eşk, eşk saxlayıbdı. Mütəvəkkili Əbbasi, hər kəs gəldi öldürtdürdü. İmam Hüseyin qəbri, amma dağdanmadılar. Baba, orada Allah cilvədədir. Onu kim manadan apara bilər? Bəli, dedilər, hər kəs gəlir, əvvəl ki, qolundan gərək keçə, əlindən ondan gedə. Nə qədər zaman səfə dayandılar, əllərin kəsdə İmam Hüseyin qəbrinin ziyarətinə getdilər. Xudaya, bunlar kimmiş? Sonra gördülər, əl kəsməklə olmaz, böyük maliyyat bağladılar, pul. Avariz bir silah. Hər kəs gəlsə o zaman, məsələn, neçə min dirhəm, neçə min dinarı da onu tapmaq çox çətin oldu şiyələrə. Amma birisi də bir qoca xanım gəlmişdi. Bir qoca xanım gəldi, kisəsinin başını açdı. Bunlar deyən pulun hamısını verdi. O məmur dedi, bu pulu hardan gətiribsən? Bir kəsin yoxdur. Dedi, 20 ildir ip əyriyəm. 20 il ip əyirmişəm ta Hüseynin ziyarətinə gələm. 20 il. Ha. Bəli, böyük yerə gərək getməyə səbəbin tapasan da, hər şeyin bir səbəbi var. Sən böyük olasan, görürsən hansı səbəb bahis olar insan böyük. O səbəbi gətir həyatı və gətir yaşayış və ücələsən. Hüseyin ibn-i Binti, Əbi Həmzə-i Sumali, Əmi Həmzə-i Sumalinin nəvəsidir, amma qız nəvəsi, Hüseyn adında. Deyir, düşdüm yola,
gecə vəxtində getdim özüm Kərbəlaya çatırdım ta hökumət bilməyə. Huzur olub İslam. Huzur saxlı hökumət bilməyə. İmam Hüseynin ziyarətinə gedim çünki bilsələr öldürərlər. Əgər bilələr yolda mən Kərbəlaya gediyəm, məni yolda öldürərdilər. Gecə vəxtində getdim da heç kəs yox idi. Qəbr-i şərif o da balaca bir qubbə düzəldi bilədim. Ha, yavaş-yavaş yuxunlaşdım qəbr-i şərifə. Qafısına çatanda bir nəfər çıxdı qəbrin içindən. Qəbr-i şərifdən yücə qamət bir adam mənə dedi, Afakəllah, rəhiməkəllah. Allah sənə rəhmət, qeyd, olmaz. Qeyd, qeyd dalı olmaz. Dedim, niyə qeydim? Dedi, hələ vaxtı döydə, qeyd, sonra gələrsən. Getdim, oturdum, vaxt keçdi Allah. Çubular məni öldürərlər. Yenə durdum, düşdüm yola. Gəldim, ora gəlin, yenə həmin adam çıxdı qabağıma. Buyurdum, qeyd dalı, olmaz. Dedim, afakəllah, Allah səni səlamət eləsin. Biləyirsən, mən hardan gəlmişəm? Kufədən gəlmişəm. Gecə gəlmişəm, ta ağanı gecə ziyarət edəyəm, qeydəm, gedəm. Günüzə qalam, ha. Məni əhl-i şam öldürərlər. İmkanı yoxdur. Hökumət məni öldürər. Məni qətrə çatırlar. Dedi, olmaz. Münsərif ol, qeyd. Dedim, niyə? Qulaq az. Dedi, Musa peyğəmbər hərəmdədir. Hədis o. Deyim, Musa peyğəmbər Allahdan izn aldı ki, Allah mənə icazə ver, gedim Hüseynin qəbrini ziyarət eləyim. Kəlimullah, sahibi tur, sahibi müvaidə və vaədnə Musa səlasinə leylə və ətməmnaha bi əşk. 40 gün Allahla münacat eləyib, xəlvət eləyəm Musa. Müstəqim Allahla danışam Musa. Allahdan istəyir, mənə icazə ver Hüseynin qəbrini ziyarət eləyim. Nə aləmdir, Xudayı mən. Biz harduq, biz harduq. Özümüz harduq. Dedi, əl-an Allah icazə verdi, 70 min mələklə Musa nazil olubdu hərəmə. 70 min mələk, kitabı kamlı ziyarədə bu hədisi nəqli. 70 min mələklə nazil olubdu. İmam Hüseynin qəbr-i şərifin ziyarət eləməyə. Dedi, mənim əqlim başımdan üşdü, Xudayı mən, bura haradı. Ay, gedən deyil o ki, adam gəlir mərifət tapadı. Xudayı mən əvvəl Kərbəlaya gedəndə ki, yol açıldı, əvvəl getdi, elə hərəmi ziyarət elədim, Quşədə dayandım. Bir karvanda Xəzərin o tərəfindən gəlmişdi də, Mazəndaranla, o tərəfdən. Bir xanım hamıdan qabağa elə əcəl ilə qaçaydı. Hərəm, aha, necə görərsən, su dalı sizət qaçar, hamıdan qabağa əcəl ilə qaçaydı. Öz görünlə gördüm, əlin çatsa ki, dedi, əssəlamu əleykə, ya Hüseyn, düşdü yerə öldü. Nə eləyirsən, Hüseyn? Nə eləyim sən? Nə eləyim sən, Hüseyn? De, əqlim başımdan üşdü, qeyddim, dayandım. Sübh oldu da, sübh vaxtı getdim, heç kəs qabağıma çıxmadı, boş hərəm idi. O mələkdən də o vaxt sual elədim, sən kimsən o ağadan? Dedim, mən mələkəm. O Kərbəlaya gələn mələklərdən. Biz burada dayanmışıq, hər kəs zahirdir, onun üçün istiğfar elərik, onun üçün dua elərik. Valla, 4000 mələk günəm. Hələ bu rivayət burada dayanmış. Deyib, ağlım başımdan üçdü, süb getdim, heç kəs yoxdur, ziyarətimi elədim. Düşdüm yola. Haradır bura? Burada Allah zilvələnibdi. Allah özün görsədibdi. Fürsətin olsa hətmən İmam Hüseynin bir dəfə, iki dəfə bir ziyarətinə get. Başı qoy qafısına. Qoy başını cəlsin, dəysin ərşə. Bu qafı o qafıdır da.
Bu kapı Cebrail-i Emin ziyaret eceli. Bütün enbiyalar hamısı ziyaret eceli. Esselamu aleyküm ya ehle beytim. Ve muzer risale ve muhtelef el melaike ve mehbet el ve ma'den el rahme ve huzzan el ilm ve muntahel hem ve usul el şerem ve qadet el umem ve avliya el ne'em ve nasir el ebrar ve daim el ekhyar ve saset el ibad ve erkan el bilad ve ebvab el iman ve umena el rahman ve sulalet el nebiyin ve saffet el mursalin ve itrete khayaret rabbil alemin ve rahmetullahi ve berekatuhu. Kararımız bu gece budur ki, Cede Hüseyin'in cevanını ağlayan, yad ediyak, Cenab-ı Ali'ye Ekber-i Hüseyin'ler ya. Ay, ay, ay. Ağa Kərbəlaya yoldan çıxanı nəqli də var, bir dənə müəzzini var idi, əzan deyəni var idi, yolda əzan verəydi, fəqət bir dəfə o əzan deyənə dedi ki, sən əzan vermə ki, nənnava, sübhə aşura. Aşura ki, sübhə istəydi aça, çağırdı oğul, Əli Əkbər, bir gecə sən əzan verir. Qədr əshab-ı peyğə, əshab-ı Əba Abdillah Hüseyin var idi, icazə vermədilər, bəni aşimdən heç kəs meydana gedə, dedilər əvvəl gərək biz qurban olaq, bəni aşimə, peyğəmbərin balalarına, əmma əshab hamısı qutardı. Əshab ki qutardı, əvvəli nəfəri ki gəldi İmam Hüseyindən icazəyi meydan istədi, Əli Əkbər idi. Özü də hər kəs bəni Haşimdən icazə istəydi, ağa bir neçə ləhzələri saxlaydı, qəbul eləməydi, yox olmaz, get cinəm beyətimi səndən götürəyəm, əmma Əli Əkbər gəlcək, burda oğul, get dayanma. Xanımlar saldılar Əli Əkbəri xeymiyə, elə qiyamət qopdu, bilməyəm ki Zeynəb nəcür ağlıydı. Bəzi nəqli də var, Leyla da var idi Kərbəlada, bilməyəm ana balazinə nəcür ağlıydı. Eyvay, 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 eyvay. Zeynim var, xanımlar boş demeydi, ağa kapını açtı buyurdu, boşluğun xanımlar, Aliyun memsusun fizatillah, bu cümle bir emirul müminin baresinde değil, bir de Ali Əkbərin baresinde, burada Ali Əkbəri boş dövün, Ali Əkbər divanı yalladı, koyun cezim meydana. Dede baladan ayrıldı, düştü meydan. Biyaz mübariz eyledi, cenc-i muharibe, sonradan geydi xeymiye. Deyler, ağa geldi dedi, mene su ver. Veli ulemaların biri deydi, Ali Əkbər. İmam Hüseyin özü mərfili, danışıqda, əxlaqda, kemalda yeni peyğəmbəridir. Böyük bir şəxsiyyət, bileydi xeymədə su yoktu. Ama yüreğindən gedi, gördü, atası elə göl istedi, bir de Ali Əkbərə baksın. Ay, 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 ay.
Ondan yola düştü, geldi müharibenin vesatinde. Bir atasıyla görüştü, dedi abato, ele beni susuzluğa zar koymalı. Acar su olaydı, buyurdu bana gel kapağa, yokunlaştı dilin koydu Ali Ekber'in ağzına, gördü ağanın dili ele kuruyup dağıldı. Dal dalı geydi babasından, atasından ayrıldı, ata müntezir idi. Ata dedi oğul git zettim seni sirafeler, gördü ses gele ya abeta, zettim de gelip çermeler. Aga ile süredile gitti, ama Ali Ekber'i ben doğramıştılar. Oturdu Ali Ekber'in başı üstüne, sesledi Ali Ali veledi. Gördü ses gelmeyi, başı aldı dizi üstüne, Ali Ali ay bala. Gördü ses vermeyi, apardı sıktı yüreğinin başına, Ali Ali ay bala. Gördü cevap gelmeyi, ve vezakatte ve alakatte. Ağaran sakalın koydu elinin karlı yüzüne, oğul senden sonra dünyaya çılazı. Üzün çağırdı kıymaya, Abbas kardeş geçsene seni hem. Hüseyin'im vay.